Qeyri-qanuni erməni silahlıları növbəti dəfə təxribat törədiblər. Separatçılar saat 07:50 radələrində Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Sentyabrın 6-sı saat 23:10-da Ermənistan silahlı qüvvələrinin bölmələri İsti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İsti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan bir neçə dəfə atəş etdi. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.